Beynəlxalq standartlara cavab verən bugünkü magistral yollarımız Sumqayıtın simasını başdan başa dəyişdirib. Bu yollar indi Avropa ölkələrinin yollarından heç də geri qalmır. Fərəhlidir ki, avtomobil yollarının salınması və yenidən qurulması işlərinin həcmi ilbəil artır. Mərkəzi yollarla yanaşı, məhəllə daxili yollar da asfaltlanır. Birinci məhəllədə aparılan işlər buna nümunədir. Ərazidə salınan asfalt örtüyü rahatlığın təmin olunmasında əvəzsiz rol oynayır. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.